Rusya'ya məxsus İskender operativ taktiki raket kompleksinin Şuşada aşkar edilməsi Azərbaycan ictimaiyyətini narahat edir. Bu səbəbdən də Azərbaycanın bir qrup tanınmış jurnalistləri və ziyalıları Rusiya Federasiyasının Azərbaycandakı səfirliyinə müraciət ünvanlayıb. Onlardan biri də Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri Mirşahin Ağayevdir. Mirşahin Ağayev hesab edir ki, bu müraciətin ünvanlanması əslində gözlənilən idi. Düşünürəm ki, bizim müraciətimizin əslində kifayət qədər məntiqə əsası var, mənəvi əsası var və peşəkar əsası var. Mən məktubun ardınca Rusiyanın Azərbaycandakı səfirliyinə əlaqə saxlamışam. Səfirliyin əməkdaşı hələlik məktubun onlara daxil olmadığını bildirib və alan kimi məktuba reaksiya verəcəklərini mənə deyib. Amma biz gözləməliyik hələ. Baxaq görək, belə bir cavab olacaqmı? Bəlkə növbəti bir səbəbdən biz bu cavabı ala bilməyəcəyik. Amma cavab verilmədikcə suallar həmişə açıq olaraq qalır. Bugün yenidən o sual ən aktualsı olaraq qalır ki, İskender M raketləri Şuşada neynir? Əgər bu raketlərdən Rusiya tərəfinin bəzi rəsmi şəxslərinin təbirici desək, müharibədə istifadə olunmayıbsa, onda belə çıxır ki, sülh güvərçinin qanadlarında gəlib o. Yox, əgər istifadə olunubsa və bunu Sarkisyan da deyirsə, Paşinyan da deyirsə, Rusiyanın hərbi deməli birləşmələrinin istisnasız olaraq istifadə eləməyə borçlu olduğu bu adamlıqların ora gəlib düşməsini, Ermənistanın Müdafiə Nazirliyinin ən yüksək səviyyəsində olan digər şəxslər də deyirsə, deməli bu sual üzərində fikirləşmək lazımdır və bu sual üzərində baş sındırmaq lazımdır. Mən Şuşada hadisə rayonunda olmuşam, bir neçə ocaqda olmuşam, kraterdə olmuşam və bu sualları verməyə tam haqqım var. Hörmətli cənab səfir, Rusiyanın Azərbaycandakı səfiri, xahiş edirik, sizə edilən müraciətə reaksiya verin, mümkün qədər təcili reaksiya verin, dərhallıqla reaksiya verin. Çünki biz Rusiya-Azərbaycan münasibətlərinə sıradan bir münasibətlər tək baxmırıq. 10 noyabr bəyanatında Azərbaycanın lideri ilə yanaşı, Rusiyanın da liderinin imzası var. Və 10 noyabr nəticələri təkcə Azərbaycan üçün yox, bütün region üçün çox böyük perspektiv açır. Perspektivlərin açıldığı şəraitdə müəmmalar zülmət doğura bilir. Ona görə də bizim gələcəyə daha açıq baxışla getməyimiz, daha işıqlı baxışla getməyimiz üçün bugün İskender raketləri ətrafında baş qaldırmış müəmmalar kompleksini aradan qaldırmaq lazımdır. Hər halda müəmmalar heç vaxt yaxşılığa, xeyrə aparıb çıxarmır. Biz isə xeyr pərvər, vətən pərvər bir xəttin daşıcıları olaraq hesab edirik ki, Rusiyanın Azərbaycandakı səfirliyinin bizim kifayət qədər əsaslı qanuni sorğumuza cavab verməyə tam ixtiyarları çatır. Və biz bu cavabları gözləyirik. Mən düşünürəm ki, bu cavabdan Rusiya-Azərbaycan mediası arasında yaranmış son zamanlar xüsusilə yeni şəkilə daxil olmağa başlamış situasiyaların, şəraitlərin və fonun taleyə asılıdır. Jurnalistika etimad sənətidir, etimad peşəsidir. Biz sual veririk cavab almaqdan ötürü. Və əgər bu cavab yoxdursa, biz artıq qarşı tərəfin bizə vermədiyi cavabın arxa qatı haqqında fikirləşməyə, düşünməyə. Və bu biraz düşünürəm ki, ciddi suallar doğurur artıq Azərbaycan ictimaiyyətində. Azərbaycan ictimaiyyətini 2 gündür bu sualların cavabını gözləyir. Biz hələlik heç bir kəsdən normal, ağlabatan, məntiqə uyğun cavab almamışıq. Düşünürəm ki, Azərbaycan jurnalistikasının böyük bir korpusuna əhatə eləyən imzaların toplusuna Rusiyanın Azərbaycandakı səfirliyi biganə yanaşmayacaq, soyuqqanlı yanaşmayacaq və biz öz peşə borcumuzu növbətdə yerinə yetirmiş olacaq. Xatırladaq ki, Şuşada məhz İskender M operativ taktiki raket kompleksinin qalıqlarının aşkar edilməsi hələ aprelin 2-sində elan olunub. Bu xəbər həm Azərbaycan, həm də xarici kütləvi informasiya vasitələri tərəfindən işıqlandırılıb.